Gülzar vətəndir. Bağban əkə bilməz bir ağac torpağı yoxsa, torpaqda bitən hər ağacın barı vətəndir. Uğrunda tökür qanını azad vətən üçün, hər bir yaşayan bəndənin ilqarı vətəndir. Övladı vətən üçün belə yurd eşqi tükənməz, İnsanın əzəl məqsədi son varı vətəndir. Uğrunda töküb qanını azad vətən üçün, hər bir yaşayan bəndənin ilqarı vətəndir. Yazmış vətən eşqi ilə neçə türfə qəzəllər, Lilfar üçün öz sevgili dildarı vətəndir, vətəndir, vətəndir. Vətənin qeyrətli oğlu, vətən üçün şəhid oldu. Bilirdi ki, şəhid yolu ən müqəddəs, təmiz yoldur. Köçkün idi, qaçqın idi, şərəfli idi bu qəhrəman. Yaralı torpaqlar üçün öz canını verdi qurban. Neçə gəncin həyatına işıq oldu əməli ilə. Neçə igidə can verdi o səngərdə köməyi ilə. O cəbhədə çox cəsurdu. Bunu görənlər söylədi. Dostdan ötürü vətən oğlu canını qurban eylədi. O bir fidan bala qoyub, köçüb getdi bu dünyadan. O bir fidan bala qoyub, köçüb gedib bu dünyadan. Vətən torpaq deyə-deyə ayılmadı o röyadan. Milyonların sevgisini ürəyinə yığdı getdi. Neçə-neçə yaralının imdadına elgin getdi. Torpaq, ana, bacı, qardaş deməkdir qəhrəman dedi. Onun yolunda gərəkdir, verəm mən də bir can dedi. Onun yolunda gərəkdir, verəm mən də bir can dedi. Ruhu şad olsun. Çox sağ olun.